Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bu bugün bişirdiyim zakazlardır. Ləvəngi toyuğu. Bu da dolmadır. Yarpaq dolması. Balıq da bişir duxovkada. Belə də ki göstərə də bilərəm. Bir dəqiqə gətirirəm. Bir dənə burada istidir, amma bişir baxın. Bax belə mənə zakaz da eləyə bilərsiniz yeni ilə. İndi tam bişsin, sizə bir dənə də onu çəkərəm. Yeni ilə mənə zakaz da eləyə bilərsiniz. Sabah da inşallah şah plov bişirərəm. Yenə də dolma bişirərəm. 2 dənə də toyuq bişirərəm. İndi də bir də sizə nəyi göstərmək istəyirdim. Bir dəqiqə. Bu da şorqoğalın xəmiridir, baxın. Gözləyin. Bu da şorqoğalın xəmiridir. Xəmiri vurmuşam, hələ gəlməyib. Gözləyin göstərim. Çevril də. Bu da şorqoğalın xəmiridir. Xəmiri vurmuşam, hələ gəlməyib. İndi bu sabahadır. Bunu da sabaha bişirirəm şorqoğalı. İşte bu uspet eləyim də. Həm yemək, həm şirniyyat bir dənə qazdır. Şükür Allaha çatdırıram. Bu videomu çoxlu bəyənin, takip eləyin səhifəmi. Öpürəm sizi. Yeni il zakazlarını götürürəm. Sağ olun. Hə dostlar, balıq da bişdi, gətirirəm. Otur. Ay, bir dənə baxın nə gözəldir. Bir dənə baxın nə gözəldir. Nə gözəldir. Bir dənə baxın. Yeni ilə də zakaz eləyə bilərsiniz. Görün nə gözəl bişirmişəm. Yəni buyurub indidən zakaz eləyə bilərsiniz yeni ilə. Çünki mən də yeni ilə bir həftə yox, 2 gün, 3 günə gedərəm də. Yəni məsələn üçün bişirərəm. İndidən zakaz eləyin. Əgər istəyirsinizsə, bu arada yorumlarda bilirəm yazarsınız. Balıq sazandır. Kupçinski bazarda almışam. Bunu da deyirəm, bilirəm yazarsınız hardan almışam. Bəlkə kimsə istəyir evinə bişirsin. Hə, belə. Görün nə gözəl görünür. Yəni bunu yeməyə dəyər də, yəni bunu yeməyə dəyər. Görün nə qəşəngdir. Mən də bunu bişirirəm, satıram. Bunun pulunu mənə halal eləyin. Özüm üçün ev alaram, həmişə deyirəm. Deyir, mənim istoriyam tarixə yazılar. Niyə? Elvira xanım yemək bişirə-bişirə, şirniyyat bişirə-bişirə özünə ev aldı. Belə də elə hamı deyər. Bir də belə yazarlar yorumlarda. Gedim mən də qoğal bişirim, gedim mən də şirniyyat bişirim. Belədirlər axı. Biri qabağa gedəndə srazu elə deyirlər. Gedim mən də bunu bişirim, gedim mən də. A, demirlər, zəhmət çəkməlisən, zəhmət.